Bu həftə sonunu qızıma həsr etdim. Onunla sadəcə vaxt keçirmədim. Həm də bir dost kimi söhbət etdim. İstəyirəm ki, qızım hər zaman bilsin. Həyatda nə olursa olsun, onun ən yaxın sirdaşı, dostu və dayağı mənəm. Ona yalnız qayğı göstərmək yox, həyatın enişli yoxuşlu anlarını birlikdə öyrənmək, onun yanında olduğumu hiss etdirmək istəyirəm. Çünki uşaqlarla qurulan bağ birlikdə keçirdiyimiz dəyərli anlardan yaranır. Sonda nə oynadıq, nə izlədik deyil, necə hiss etdik, necə güvəndik, bunlar qalır. Ana olmaq, öyrətmək, dinləmək və heç vaxt tükənməyən sevgini hiss etdirməkdir. Biz həftə sonunu belə etdik. Bəs siz? Video, kanalım sizə həvəs verirsə, xoşunuza gəlirsə, abunə olub bəyənməyi, rəy yazmağı unutmayaq.